Necəsə nə ki? Hə. Hardasın deyirəm bəlkə bir görüşü oturaq bir çayzat çək. Şey deyə Talim, görüşməyə deyəndə sən mən ailəmlə, ailəmlə çıxıram mən. İşsən gəlir. Yaxşı, yox, yaxşı. Öpürəm, görüşərik. Sağ ol. Tale. Güzel bir parçası. Free bir parçası. Buna nömrə də. Alo? Mənimlə dostluq eləmək üçün özünüzü öldürdünüz, hə? Dedim indi ki, biz o dünyada bir yerdə yeyib içəcəksiniz.